duk urar yuragim seni ko'rsam, duk duk urar yuragim seni ko'rsam, uni kun o'ylayman qaylarda bo'lsam, sensiz hech yasholmasman. Duk duk urar yuragim seni ko'rsam, duk duk urar yuragim seni ko'rsam, uni kun o'ylayman qaylarda bo'lsam, sensiz hech yasholmasman. Duk duk urar, duk duk urar Sen sog'inchlaring qalbim yoqadi. Har kecha har onim yonimda bo'lgin. Ketsang hijronlaring jonga botadi. Uzun kechalarda seni kutaman. Kelsang yonimga ko'nglimni ochaman. Sen meni dunyoda yagona borim. Sendan boshqasini aytgin yetadi man. Duk duk urar, duk duk urar yuragim. Duk duk urar yuragim seni ko'rsam, duk duk urar yuragim seni ko'rsam, kunu kun o'ylayman qaylarda bo'lsam, sensiz hech yasholmasman. Dunyoda yagona baxtim o'zingsan, meni erkalagan shirin so'zimsan. Ishongin so'zimga chindan sevaman, sen meni sevinchim qaro ko'zimsan. Seni nigohlaring yurak yoqadi, shirin so'zlaring aqlimni oladi. O'ylamay deyman, o'ylamay bo'lmas, hatto xayollarim mendan tonadi. Duk duk urar, duk duk urar yurak. Duk duk urar yuragim seni ko'rsam, duk duk urar yuragim seni ko'rsam, kunu kun o'ylayman qaylarda bo'lsam, sensiz hech yasholmasman.
deyirəm ki, bu mahnının adını soruşurlar məndən tez-tez. Nərman. Deyirəm qoy sir olaraq qalsın da, tamaşaçılar xüsusi olaraq bu mahnının səsini eşidən kimi ekran qarşısında bilirsiniz necə gözəl rəqs edirlər? Hə? Sümüyünüzə düşür mü mahnı? Arzu edirəm ki, günün sonuna da əhval ruhiyyəniz bax belə gözəl olsun. Bizim dəyərli, sədaqətli, vəfalı tamaşaçılarımız sabahınız xeyir olsun. Mən Kamran Cavadın təqdimatında bu sabah verilişi efirdədir. Hər zaman söylədiyim kimi dünya boyda ürəyi olan Dünya televiziyasının efirində hər birinizi xoş gördüm. Yəni, belə səmimi söyləyəcəm. Həmişə söyləmişəm, sizin üçün çox darıxmışdım. Yəni, məndən olsa, hər gün sizinlə bərabər canlı ünsiyyət quraram. Nə yaxşı, siz varsınız, hər zaman biz dəyərli tamaşaçılarımıza borcluyuq. Tamaşaçılar olmayanda bu işıqlı süz olmaz. Qonaqlı qaralı olmarıq, mövzu olmaz, musiqilər olmaz. Təbii ki, biz dəyərli tamaşaçılarımıza borcluyuq. Sabahınız xeyir olsun, kanalı dəyişməyin. İmkan varsa, pürrəngi çay da olmasa, bir açıq çay qoyun qarşınıza, xımır-xımır içib bu səhər verilişini izləməyə qaçırmayın. Xımır-xımır deyəndə operatorlar necə ürəkdən gülür, Salamlayıram dəyərli operatorlarımız, gününüz xeyirli olsun, sabahınız xeyir olsun, hər birinizə uğurlar. Efir rejissorumuz, bizim dəyərli efir rejissoru, Dünya Televiziyasının döyünən ürəyi, eləcə də həmkarım qurbanı salamlayıram, səs rejissoru Yaqub, salamlar, hər birinizə uğurlar. Uğurlar düşür bizim sponsorlarımıza. Sponsorlarımız haqqında qısaca məlumat verim. Artıq aylardır ağız dolusu danışıram, hörmətli tamaşaçılar. Sərvi Mebel Parkı, Sumqayıt şəhəri, 6-cı mikrorayon, Zülfadiyev küçəsi, Bankov Bakı filialı yaxınında yerləşir. Klassik, avantqard, modern üslubda keyfiyyətli mebellər var. Tək şəxsiyyət vəsiqəsi ilə heç bir banka getməyə ehtiyac yoxdur, heç bir sənəd tələb olunmur. Rahat bir şəkildə qeydiyyatdan keçirsiniz və istədiyiniz keyfiyyətli mebelləri aparırsınız yeni evinizə və eləcə də Sərvidə 3000 manatdan yuxarı alış-veriş etdiyiniz zaman yataq dəsti, qonaq dəsti, ofis mebeli, uşaq mebeli, mətbəx mebeli, divan dəsti hər birisinə təbii ki 3000 manatdan yuxarı alış-veriş etdiyiniz zaman bir cehiz təmənnası olaraq sizlər üçün hədiyyə olunur. Digər kampaniya, hər ayın son 3 günü, hörmətli tamaşaçılar, yeni ailə qurmağa hazırlaşan xanımlar, yeni evə köçənlər, hər ayın son 3 günü bütün mebellər maya dəyərinə, fabrik qiymətinə satılır. Mütləq siz də bu kampaniyadan yararlanın. Verilişin gedişatı boyu zəng etdiyiniz zaman sizə xüsusi endirimlər təklif olunacaq. Bütün mobil operatorlardan zəng edirsiniz. Tələsməyin, aram-aram. Elə bu saniyədən etibarən deyin ki, Kamran ağız dolusu danışır, nömrəni oradan götürmüşəm. Zəng etməyə dəyər, çünki sərvidə satılan bütün mebellər keyfiyyətli də çatdırılmaz, uğraşılma pulsuz. Əlaqə telefonları bütün mobil operatorlardan 662-80-10, WhatsApp nömrəsi 070-662-80-10, Sumqayıt sakinləri ev telefonundan zəng edirsiniz, 018-656-23-03, tək şəxsiyyət vəsiqəsi ilə heç bir banka getməyə ehtiyac yoxdur, heç bir sənəd tələb olunmur. Rahat bir şəkildə qeydiyyatdan keçirsiniz, hər ay faizli kreditlə təbii ki, mebellər əldə etmək çox asandır. Təşəkkürlər, başdan Məhərrəm müəllim olmaqla və bizim Nur üzlü Qızılgül xanıma təşəkkürlər düşür. Digər sponsorumuz Bahar xanımdan yoxdur, eləcə də Meysən yoxdur. Meysən nələr var, nələr. Cehiz, məişət avadanlıqları, hörmətli tamaşaçılar, paltar yuyan, toz soran, ütü, fen, soq çəkən maşın, mobil telefonlar. Təbii ki, ayda faizli kreditlə 8-10-12 aylı ilkin ödənişsiz mobil telefonları əldə etmək çox asandır. Türkiyə istehsalıdır. Eyni zamanda Meysə də hər ayın son 3 günü satılan bütün məişət avadanlıqları, eləcə də mebellər maya dəyərinə satılır. Mütləq siz də bu kampaniyadan yararlanın. Artıq, belə deyək də, verişə gələr-gəlməz, istini biz hiss edirik, bu yay isti olacaq. O yüzdən, hörmətli tamaşaçılar, əgər kondisioner almaq istəyirsinizsə, evdə rahat bir şəkildə, sərində istirahat etmək istəyirsinizsə, mütləq kondisioner əldə edirsiniz. Cəmi ayda 35 manat ödəməklə, faizli kreditlə, nəq şəkildə yataq dəsti, qonaq dəsti divan alanlara kondisioner təmənnası olaraq hədiyyə olunur. Divanları 30% endirim. Hər ayın son 3 günü artıq söylədim, bir daha söylürəm ki, bütün mallar maya dəyərinə satılır. Mütləq siz də bu kampaniyadan yararlanın. Əlaqə telefonu Baxsev nömrəsindən zəng edirsiniz, elə bu saniyədən etibarən zəng edin. Peşman olmayacaqsınız, çünki xüsusi olaraq sizlər üçün endirimlər təklif olunacaq. 055-684-3404, Sumqayıt sakinləri telefonuna zəng edirsiniz, 018-657-4040 nömrəsi. Ünvan Sumqayıt şəhəri, 9-cu mikrorayon, Üzeyir Həcibəyev küçəsi Səma Şallıq evinin düz yaxınında yerləşir. Təşəkkürlər, başda Tehran müəllim olmaqla sizə də öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Səslənməsi belə gözəl olan Meys, Meysdən bir dənədir.
Aha, yeni koşulan tamaşaçılarımızı salamlayıram. Sessiz bir günümüz olmasın, o belə deyim var. Həmişə söyləmişəm, ümumiyyətlə arzu edirəm ki, gözləriniz doğan günəşdən daha parlaq olsun, qəlbiniz açan çiçəklərdən daha təravətli olsun. Allah orucunuzu qəbul etsin. Ramazan ayında ümumiyyətlə bilirəm ki, bu sabah verilişinin xüsusi daimi tamaşaçıları var və gözləyirlər, səbirsizliklə gözləyirlər ki, bugünkü qonaqlar kimlərdir? Və təqdim edim. Yenib keçinib gəlib. Ayrı seçkilik olmasın. Təbii ki, mən ilk olaraq təqdim edəcəm. Çox dəyərli bir insan. Düzdür, konsert proqramlarının birində tanış olmuşuq. 8 mart Beynəlxalq Qadınlar Gününə həsr olmuş bir böyük bir konsert proqramı idi. Bu insanla orada canlı ünsiyyət qurdum. Dedi Kamran, verilişinizdə iştirak etmək istəyirəm. Dedim, nəyə görə də olmasın. Amma doğrudan da canlı olaraq ifalarını mən çox bəyəndim. Təqdim edəcəm. Baxmayın bir-birinizə. Təbii ki, ilk olaraq Səbuhi Rəsuli qonağımız xoş gəlib səfa gətirib. Dünya televiziyasına ilk dəfə də olursam. İlk olaraq sizləri salamlayıram. Və efir qarşısında olan hər kəsi, bizi izləyən hər kəsi salamlayıram. Sizin təbirinizcə desək, Dünya Böyüdə bir ürəyi olan Dünya TV-də, Dünya TV-nin ekranlarından hər kəsi salamlayıram. Çox sağ olun, minnətdaram dəvətinizə görə. Dəyməz, dəyməz. Cəllabatdansan. Əslim Cəllabat. Əslim Cəllabat. Özündən yoxsa? Kəndindən. Hansı kənd? Zopun kəndi. Hansı? Cəllabat rayonu Zopun kəndi. Zopun kəndi. Bəli. İzləyirlər mi hazırda? Hazırda izləyirlər. Məni əmim gilizliyik. Atam izləyir, anam izləyir və yaxud da dostlar, tanışlar izləyirlər. Buradan istərdim fürsət olaraq onları da bir salamlayım. Allah sizlərdən də razı olsun və Dünya Televiziyasının rəhbərliyi başda olmaqla bütün əməkdaşlarına təşəkkür edirəm ki, bu cür bir layihə təşkil etmişsiniz və inşallah bizləri də bura dəvət etmişsiniz. Sağ ol, Səbuhi, çox sağ ol. Səbuhi çox mədəni bir insandır, yəni ki, bu mütləqdir danışıq olaraq və təqdim edəcəm. Özü söz verib ki, mən istəyirəm ki, bugün rəngarəng geyinim. Ağ şalvar, ağ əyəqqabı, ağ kəmər. Köhnə rəngi nə rəngdir? Hələ özü bilmir. Gələrsən burada aydınlaşdır. Hələ tələsmə. Təbii ki, təqdim edəcəm. Gürcistanlı balasıdır. Amma Bakıda yaşayır. Toyları deyir ki, boldur. Allah ruzusunu yetirsin. Elcan Qaraçöplü qonağımızdır. Xoş gəlib, səfa gətirir. İfası ilə bərabər. Yaman olar halim, yaman olar var.
bilsem hal, yaman olar halim, yaman olar vay vay. Ben yarı görmesem halim, yaman olar halim, yaman olar vay vay. Teşekkürler. Ercan yarısını görmesen halı olacak vay vay. Sabah xeyir olsun Ercan. Necəsən? Allah var eləsin Kamran qardaşım. Bu verilişin, bu sabah verilişin pozitiv güləriz aparıcısı Kamran qardaşım. Sizi görməyə çox şad oldum. Allah sizi var eləsin. Qarşılıqlıdır. Təbii ki mən bu Dünya TV-nin rəhbərinə təşəkkür edirəm. Həmişə mənə belə böyük dəstək olublar. Bu Dünya TV-dən başlamışam mən. İlk dəfələrimdən elə. Allah hər birinə can sağlığı versin. Bir məktəb olub sənə. Bəli, Dünya TV ilə tanınmışam, mən dünyaya tanınmışam, Elcan Qaraçöplü kimi. Artıq dünyaya tanındı. Bəli, valla, hara geçsəm, nə gözəl. Bu sabah verilişində, hər bütün verilişləri Borçalıda, Qaraçöplüdə çox izləyirlər. Çox izləyirlər, çox. Bütün tamaşaçılar sabahları xeyir olsun, həmişə üzlərində belə gözəl təbəssüm əksik olmasın. Allah sizlərə can sağlığı versin, bütün operatorlara, burada işçi heyətinə var eləsin Allah Taala ki bizi kimi gənclər tanıdırlar. Biz də ki əlimizdən gələn qədər çalışırıq ki gözəl musiqilərlə, mahnılarla. Təbii. İnşallah. Sağ ol Ercan. Ercan da pozitiv insandır. Amma Ercan bunu göşə giymirsən. Ha? Dünən almışsan paltarı yoxsa? Dünən hazır idi artıq. Hazır idi. Hazır idi. Can sağlığı versin sizlərə. Dostlar belə dostlar sağ olsun. Məsləhət gördülər. Məsləhət gördü ki belə giyinsən daha yaxşı olar. Bəli, bəli. Yadda qalırsan. Mənim bir əmim var. Bizim elimizin gözəl şairi Əlxan Orucoğlu dedi ki, bu gündə belə geyinməlisən ki, bu dövrün av havasına... Görə, əmisi xüsusi olaraq görürsən, dəvlə ayaqlaşır. Ona görə ki, salamlayıram, əmin, doğma əmin. Bəli, bəli. Sabah xeyr olsun. Və hörmətli tamaşaçılarımızı salamlayıram, çünki biz daim tamaşaçılarımıza borcluyuq. 88-72 nömrəsi aktivdir, hörmətli tamaşaçılar. İmkan daxilində yazın. Çünki yazırsınız WhatsApp-a, düzdür, vaxt baxımından səsləndirə bilmirəm. O yüzden çox xahiş edirəm, icra edirəm. Yalnız və yalnız 88-72 nömrəsinə yazın ki, təbrikləriniz varsa, ümumiyyətlə verilişin ikinci saatında səsləndirəcəm. WhatsApp nömrəmizi görürsünüz, 055-866-44-64, Instagram səhifəsi Kamran Cavad. Və xüsusi olaraq mən qeyd edim, qeyd etməsəm mümkün deyil. Dəyərli operatorlarımız, eyni zamanda hər kəs Dünya Televiziyasının, belə deyək də, sütunudur. Hər zaman böyüklüyü ilə, axsaqqallığı ilə hər zaman belə deyək, gənclərə yol göstərir. Çox istedadlı, çox savadlı bir insandır. Artıq uzun illərdir Dünya Televiziyasında çalışır. Bizim Ramiz dayımızın bugün ad günüdür. Ramiz dayımızı ürəkdən təbrik edirik. Nə azına çox, yaşı söyləməyəcək, amma yaşından çox cavan görsənir. Qəlbi də cavandır. Facebook və Instagram səhifəsində hər zaman belə gündəlik olaraq nəvəsinin şəklini paylaşır. Allah saxlasın, inşallah o gül balanın toyunu görək. Təbrik edir Ramiz dayı sizi ürəkdən. Buyur Ercan. İlahinin ən gözəl neyməti can sağlığıdır. Mən o kişiyə can sağlığı arzulayacağım, Allah ona can sağlığı versin. Təbii ki, valla insanı iş dünyası üzünə vurur həmişə. Paxıllıq da, yaxşılıq da o içində olan saxlanır. O kişinin üzündən elə nur yağır. Allah onu var eləsin. Sağ ol, sağ ol Elcan. Və Dünya Televiziyasının əməkdaşları adından, kollektivi adından, Qurban deyir ki, mənim niyə adımı çəkmirsən? Bütün günü bir yerdədirlər. Ay Qurban, hər gün görürsən, bilirəm. Qurban, səs versiyonumuz, Yaqub, operatorlarımız, nə bilim, bütün Dünya Televiziyasının kollektivi ürəkdən təbrik edir. Ramiz dayı, hər zaman belə pozitiv, şən, mehriban və ən əsası səmimi olasın. Bu səmimiyyəti həmişə qoruyub saxlamışsınız. Ürəkdən təbrik edirik. Can, könüldən. Belə. Qurban, çox sağ ol. Qurban elə bir mahnı verdi ki. Qurban, başqa mahnı yox idi, amma gözəl idi. Aha, buyur. Elə qismət olar, bu günləri canlı ifa etsə, elə bəlkə biz canlı ad günü bir mahnısı inşallah oxuyarıq. Elə bugün həm bütün Azərbaycanda ad gününü, dünyada ad gününü qeyd edən insanların elə şərəfinə səsləndirək o ad günü. Olar mı? İnşallah. Elə bəlkə Elcan qardaşımız... Elə siz başlayın ilk olaraq, buyur. Sən dünyaya gələn gün, gələn gündür, evimizdə toy düyündür, toy düyündür. Gülür bizə arzu dilək, arzu dilək,
Ramiz müəllim, şad günün mübarək. Ad günün, şad günün, mübarəkdir, mübarək. Ramiz müəllim, şad günün, mübarəkdir, mübarək. Eşq olsun. Yana aşıqsan bu cahana, bu cahana. Qurban olum yaradana, yaradana. Yana aşıqsan bu cahana, bu cahana. Qurban olum yaradana, yaradana. Sizin də dünya güləcək, güləcək. Gülüm ad günün mübarək, mübarək. Sizin də dünyanız güləcək, güləcək. Gözəl insanlar, ad gününüz mübarək. Təşəkkür edirik. Və ad günü qeyd edənləri hər birisini ürəkdən təbrik edirik. Başlayıq Ramiz dayımız olmaqla. Ramiz dayı, düzdür, tort yoxdur. Amma son üstündə konfet görmüşdüm, şokolad. Çayımız olsa burada içərik canlı canlı. Qurban hamısını yedi şokoladlarını. Bu insanın gözü doymur da. Şokolad kimi oğlandı bu qurban. Hörmətli tamaşaçılar, bugün maraqlı bir mövzu fikirləşdim. Ən azından düşündük, daşındık ki, sənətdə necə uğur əldə etmək olar, necə uğur qazanmaq olar və bu mövzu ətrafında danışacaq. Ən azından belə də el şənliklərinə yetərincə gedirlər gündəlik yol olaraq. Misal üçün, ayın bir 20-25 günü gedirsiniz soylara, el şənliklərinə dəvət alırsınız. Aha, mən artırdım da. Mən açığı bir söz deyim də, yəni belə deyək, elə aylar olur ki, düzdür, olur məsələn 20-18, amma adətən 15-14, min bərəkət. Olsun, tək ki toy olsun, tək ki hər zaman obamızda musiqi sədaları gəlsin, toydan gözəl nə var ki. Və mən təbii ki qeyd edəcəm, hazırda bizi Kürdəmirin Çöl Ərəb kəndindən izləyirlər, Vəlxan müəllimi. Salamlayıram, Elşad müəllimi salamlayıram, Ramal, eləcə də Şərafət, Vasif, hər birinizi salamlayıram, sabahınız xeyir olsun, başda Vəlxan müəllim olmaqla. Belə, Sabuhi, bəlin şirin olsun, Ercanla bir-iki dəfədir artıq tanış olduq da, tanımırdı Ercanla. Belə məclislərdə bir-birimizi görürük, bir-birimiz bizə təbii ki tanışıq, amma bugün açığı deyim, mən... Heç bilmirdim ki, Elcan qardaşımızla birlikdə bu gün efirdə olacaq. Açığı mənim üçün də sürpriz oldu. Bizim sənət dostlarımız arasında bir-birimizə həmişə hörmətimiz olub. Və Elcan qardaşımız da Allah canını sağ eləsin, həmişə özünə hörmət edən bir insan olub. İnşallah ki, bizim bu münasibətimiz, ünsiyyətimiz davamlı olar. Daim olsun. Müəllimi kimdir, Sabuhi? Mənim ustazım, belə deyək. Muğam dərsi Elnur Zeynalovdan. Elnur Zeynalovdan. Bəli. Əməkdar artist. Bəli. Eyni zamanda konsert proqramı hazırlanır. Yəni inşallah solo bir konsert olacaq Elnur Zeynalovun. Elnur Zeynalovdan. Bəli. Elə əgər baxırsa Elnur müəllimi də salamlayıram burdan və xalq mahnıları üzrə, yəni müəllimim Firuzə xanım olub, Firuzə İbadova. Allah onun da canını sağ eləsin. Allah bütün ustadlarımızın canını sağ eləsin. Və eyni zamanda olur, məsələn, bugün siz bilirsiniz ki, həm internet dövrüdür, insanlar, məsələn, internetdən və yaxud da efir qarşısından çox ifaçılar dinləyirlər, çox sənətçilər, sənətkarlar dinləyirlər. Mən, məsələn, muğam ifaçılarına daha çox qulaq asıram onların, çünki mən əsasən narodunu oxuyuram. Milli, aha. Milli oxuyuram, bəli, milli mahnılar oxuyuram. Təbii ki, bu gün oxuyacağım mahnılar, mahnıların biri diskodur. Üzr istəyirəm, səhərdir, biraz səhər vaxtıdır deyə səsimdə gərginlik var. Amma inşallah qismət olar canlı efirlərdə, inşallah canlı ifalarımızı xalqımıza, millətimizə təqdim eləyərik. Mütləq. Niyə görə də olmasın? Sabuhi, ümumiyyətlə danışırsan, mən diqqətlə qulaq asıram, Ercan. Bilirsəm necədir, müğənni əgər efirdə oldusa və yaxud da efirə çıxırsa, konsert proqramında olursa, xüsusi olaraq mahnı gözəldir, səs də gözəl, amma danışıq var, məntiqi danışıq, ardıcıl sözlər, eyni zamanda gözəl ifadə, bu mütləqdir. Yəni, mən bunu Sabuhidə görürəm, istedadlı insandır. Ercan, sən də istedadlı sana, darıxma. Belə, Lori dedə deyəcə, tıncıxma. Tanışdığımız efirdə ilk dəfədir görüşürük, Allah var eləsin. İnşallah başqa verilişlərdə də sizin bərabər çalışıb bir yerdə inşallah yenə davamlı olan Allah qoysun. Elcan, mebellərin aran nətərdir, yaxşımı? Mebel çox gözəldir. Hə? Çox gözəldir? Nə yazılıb bura? Servi mebel çox gözəldir. Olmuşsan orada? Bəli, bəli, bəli. Nə vaxt olmuşsan?
Orada haradasa bir ay yarım çay bundan qabaq olmuş. Ne almışsan oradan? Almışsan da sevdim. Dostlar alırdı, ben de yanlarından getirmiştim. Sen bir... dizayner kimi getirmiştin. Baxırdım ki, bəli, baxırdım ki, görüm hansı rəngləri yaxşıdır, sarı rəngləri. Abi, həm müğənni, həm də dizaynerdir. Hörməli tamaşaçılar. Va, hə, buyurun, buyurun. Aha. Söhbət oldu, deyirsiniz ki, həm dizayner kimi gedir, həm müğənni kimi. Ümumiyyətlə, biz musiqiçilərin, yəni biz incə sənət adamları da. Yəni, olur bəzən dostlar ki, məsələn, evlərində hər hansısa bir şeyi seçəndə bizə müraciət eləyirlər. Yəni, bir dost kimi, qardaş kimi. Çünki biz daim belə, deyək də... Tamam, başqa... Başqa, necə deyim... Ablanan baxırsınız. Bəli, ona görə bizlərdə zövq daha yaxşı olur da, belə desək. Ona görə... Bəli, müğənnilərin zövqləri tam fərqlidir. Xüsusi olaraq ev canı, dizayner kimi. Həm də gözəl müğənni kimi, təbii ki, məclislərə dəvət edəcəklər və irəliyən dəqiqələrdə Saboyev, reklamlardan sonra təbii ki, sənin ifanı biz dinləyəcəyik və Sərvi haqqında danışım. Sərvi Mebel Parkı, Sərvi bilirsən də nədir, Saboyev? Sərvi ağac var, ağac götürülür, yəni o yüzden ama səslənməsi belə gözəldir. Çünki Sərvidə satılan bütün mebellər, hörmətli tamaşa. Yeni ailə qurmağa hazırlaşan xanımlar, yeni evi köçənlər, bütün mebellər keyfiyyətlidir. Münasib qiymətə satılır, çatdırılma, quraşdırılma pulsuzdur. Xüsusi olaraq dizayner çalışır ki, evlərinizin interyerinə, dizayner uyğun mebellər seçməkdə təbii ki, sizlər üçün pulsuz, təmənnası olaraq yardımcı olacaq. 3000 manatdan yuxarı alış-veriş etdiyiniz zaman, indiki dövrdə düz 3000 manat aşağı pul sayılır. Allah hər birimizə pul yetirsin. Tək ki, ruzu bərəkət o qədər bol olsun ki, pulu xərcləyəndə də fikirləşməyin. Allah hər birinizə ruzu bərəkət yetirsin. 3000 manatdan yuxarı alış-veriş etdiyiniz zaman, bir cehiz təmənnası olaraq sizlər üçün hədiyə olunur. Hər ayın son 3 günü satılan bütün mebellər maya dəyərinə, fabrik qiymətinə satılır. Əlaqə telefonları bu saniyədən etibarən zəng edirsiniz. Bütün mobil operatorlardan 662-8010, WhatsApp nömrə 070-662-8010, Sumqayıt sakinləri ev telefonuna zəng edirsiniz, 018-656-2303 nömrəsinə. Tək şəxsiyyət vəsiqəsi ilə bunu dərd etmirsiniz. Yaxınlaşırsınız Sərvi Mebel Parkına qeydiyyatdan keçirsiniz, hər ay faizli krediti ödəmək çox asandır. Təşəkkürlər Sərvi Mebel Parkı. Digər sponsorumuz Meys. Meysdə nələr var, nələr? Məişət avadanlıqları keyfiyyətlidir, münasib qiymətə satılır, çatdırılma, quraşdırılma pulsuz, zəmanət verilir və bu yüzdən hər birinizi Meysə dəvət edirik, hörmətli tamaşaçılar. Meysə satılan bütün məişət avadanlıqları, eləcə də mebellər hər ayın son 3 günü fabrik qiymətindən sizlər üçün təklif olunur. Ayda cəmi, nə az, nə çox, sabuhu, 35 manat. 35-cə manat ödəməklə kondisioner əldə edirsiniz. Yataq dəsti, qonaq dəsti, divan dəsti alanlara kondisioner təmənnası olaraq hədiyə olunur. Divanlara isə 30% indirim. 8, 10, 12 aylıq faizsiz kreditlə ilkin ödənişsiz mobil telefonlar ala bilərsiniz. Dəyişmək istəyən var mı mobil telefonlar yoxsa? Dəyişmək istəyirsən? Doğrudan. 100%. Verişdən sonra bəlkə gedəsən? İlk... Siz... İstədiyin bax, hər telefonlar var. Mütləq, kullanırsan meclisə. Tamaşaçıları əlaqə... ...dini zaman sizə xüsusi endirimlər təklif olunacaq. 055-684-3404 Sumqayıt sakinləri ev telefonuna zəng edirsiniz. 018-657-40-40 nömrəsində. Ünvan Sumqayıt şəhəri 9-cu mikrorayon Üzeyir Həzibəyev küçəsi Səmaşallıq evinin düz yaxınlığında yerləşir. Təşəkkürlər. Başda Tehran müəllim olmaqla xüsusi təşəkkürlər düşür bizim... Gül üzlü, nur üzlü Bahar xanıma. Bahar xanım da orada çalışır, Elcan. Nə bəh-bəh, niyə deyirsən? Sənə telefon lazımdır, yoxsa? Təşəkkürlər. İndi isə reklamların zamanıdır. Reklamlara ayrıla, hörmətli tamaşaçılar. Ardınca Səbuhi Rəsulunun ifası ilə verilişimiz davam edəcək. Bizi izləməyə qaçırmayın. Kanalı dəyişməyin. Reklamlar.
Bahar yağışı tək yağdın mənim ömrümə. Qəmim, sevincim, eşkim, birincim gəldin ömrümə. İlk bahar yağışı tək yağdın mənim ömrümə. Qəmim, sevincim, eşkim, olmasan həyatımda inan sənsiz gülmərəm. Səndən özgəni mən sənin kimi sevə bilmərəm. Olmasan həyatımda inan sənsiz gülmərəm. Təşəkkürlər. Sabuhi, mahnın deyəsən Elcan yaman ürəncə oldu. Sümüyünə düşmüşdü Elcan. Gözəl musiqidir. Elcan, bəs niyə rəqs eləmədi? Allah can sağlıq. Sağ olun, təşəkkür edirəm. Çox gözəl səsi var, elə gözəl insandır. Özdə mimkasından, sifətindən bilir ki, yaxşı qardaşdır. Allah var. Allah razı olsun, təşəkkür edirəm, minnətdaram. Mahnının sözləri kimə məxsusdur? Mahnının sözləri şairə Leyla Mətinə məxsusdur. Leyla Mətin, musiqisi? Musiqisi skripa ipacısı və aranjimançı Zamiq Qasımova aiddir. Zamiq qardaşımıza aiddir. Hı-hı. Burdan da onlara təşəkkür edirəm və bu mahnıda əziyyəti Hı-hı. olan insanların hər birinə təşəkkür edirəm. Minnətdaram sizlərə də ki, bugünləri şərait yaratdınız və bu mahnını, bu musiqini Hı-hı. bu gözəl efirdə, bu sabahda bizlər ifa etdik, tamaşaçılar üçün. Xeyirli uğurlu olsun. Düşərli mahnı olacaq. Mən inanıram ki, ən azından bu mahnını gözəl bir şəkildə çatdıra bildin. Hörmətli tamaşaçılar, bugün biz danışacağıq sənətdə necə uğur qazanmaq olar. Bu mütləqdir. Ən azından, belə deyək də, ifaçı var ki, hər gün efirdədir, aylarla efirdədir, illərlə efirdədir. Ancaq, belə deyək, bir musiqisi elə də yaxşı mənada tutmur. Amma sima olaraq yadda qalır. Amma elə bir müğənni var ki, bir mahnı ilə Instagram səhifəsində, YouTube kanalında
əgər o mahnını yerləşdirirsə, yetərincə baxış olursa, artıq bir günün içində, iki günün içində bu insan sevilir. Sevilir, mahnısı dillər əzbər olur. Elcan, elə də ürəklə bəli, bəli deyirsən ki, Elcan, qara çöplü də, ha? Elcan qara çöplü deyəndə, hansı mahnı ilə deyəndə ki, bu filan kəsi Elcanın mahnısıdır. Da. Elcan qara çöplü. Vizit mahnı var mı səndə? Bəli, elə bir, bəyən az öncə adını qeyd elədim, bizim elimizin şairi Əlxan Orcaoğlu bir mahnı yazmışdı. Mənim dostum, qardaşım Bəhlul var, onun balasına. Nurayım adlı bir gözəl musiqi yazdı, Nuray balayı. Bütün adı Nuray olanlar, Nuray, Ərbağan olsun. Nuray balanın da ad günüdür. Təbrik edirik, Allah sana sağlık versin, uzun ömür, bütün valideynlərin göz aydın olsun. Amin, təbii ki, o musiqi ilə, o mahnı ilə mən Dünya kanalında onun rolikində, klipini də çəkmişdik. Bir haradasa 8 ay, 1 ilə yaxın o musiqi getdi. Ondan başqa da ki, sizin bu Dünya TV-nin hər bir efirində mən olmuşam canlı ifalarla, tamaşaçılar özləri bilirlər. Biraz ara vermişdim müəyyən səbəblər. Nə idi səbəblər var idi inşallah, təzə mahnılar inşallah yazdırasıq. Şair Əlxan Orcaoğluna buradan salamlayıram, sabahı xeyir olsun. Allah sizlərə can sabah. O Nurayın mahnısında, ondan başqa da bir qara çöp mahnısı da bizim elimizin, obamızın. İndi hər elin öz musiqisi, mahnısı var da. Ona görə də mən öz elimdə o qədər, məni ümumiyyətcə bu səviyyə gətirib çatdıran mənim qara çöplülər gətirib çıxardıb Kavra. Həm maddi, mənəvi çox dəstək olublar. İndi hal-hazırda da qara çöplülər bir toy olanda demək olar 99%-ında mən oluram ən azından. Ona görə bütün hər bir bölgəni salamlayıram. Şəmkir, Ağcabədi, Bərdə, Bərdədə dostlarım var mənim, Rafiq Mustafa. Maşallah. Şirvan, Qəbələ, hər bir tərəf salamlayıram. Sumqayıtda necə? Sumqayıtda da var, o gözəl. Kamran qardaşım, siz Şəmkiri versin. Şəmkirdə mən Şiştəpədə çox olmuşam. Sonra o Şəmkirin müəyyən kətlərində çox olmuşam. Can sağlıq versin. Şəmkirdə gözəl toy vüsatlar olur. Bütün xüsusən salamlayıram Şəmkirlilər. Sağ ol, çox sağ ol. Özü bilir hara ilişmək lazımdır. Az bilmir bu yerdir. Bizi izləyənlər, ekran qarşısında bizi izləyən daimi tamaşaçılar, bölgələrdən fərq etmir. Hər birinizi salamlayıram. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun. Sumqayıt şəhəri söylədim. İnşallah iyun ayının 14-ü Dünya Televiziyasının həyətində möhtəşəm bir konsert proqramı olacaq. Hörmətli tamaşaçılar, hörmətli izləyicilər, hər birinizi orada çox məmnuniyyətlə gözləyəcək. Saat 19:00-da bir çox tanınmış müğənnilər təbii ki, o konsert proqramında yer alacaq. Milli Qurtuluş gününə həsr olunmuş möhtəşəm bir konsert proqramı olacaq. Hər birinizi çağırır və düzdür, müğənnilərin adını söyləmirəm. Amma istəyirəm bir müğənninin adını söyləyim. Efir vasitəsilə söyləyim. İnşallah yaxın dostumuz, əzimiz Talib Talib də təbii ki, o konsert proqramında yer olacaq. Talib Talib o konsert proqramında iştirak eləyəcək. Hər biriniz dəvətlisiniz. Ercan, Haycan, buyur. Gözəl qardaşım, dostum var. Hac Qabuldan Daşqın qardaşım izləyir, ailəsində bərabər oturub. Mənim ailəvi dostumdur. Mən buradan Daşqın qardaşımı salamlayıram. Çolanı kəndindən, Hac Qabulun Çolanı kəndindən, hal-hazırda bu dəqiqə baxırlar bizə. Mən onlara buradan göz atəşli salam söyləyirəm, onların ailəsinə, valideynlərinə Allah can sağlığı versin. Və bugün başqa kim qaldı? Samirə ananın ad günüdür. Tabi siyahı ilə gələrdin, hə? Məni, Kamran qardaşım, üzr istəyirəm, bu mənzil başına çatdıran, bizim ailəvi dostumuz, ailəvi şoförümüz deyə belə pis çıxmasın. Gülyar qardaşımın yoldaşı Samirə ananın ad günüdür. Aha, uzun ömür. İzləyir hazırda, oturub orada. Uzun ömür, can sağlığı deyirəm. Təbrik edirəm mən də. Allah versin. Sağ ol. Allah ömür versin Gülyar müəllimə. Başqa kim qaldı Elcan? Fikirləş, bir yadına sal. Yenə yadına salsın. Və mən belə sual verdim ki, yəni sənətdə necə uğur qazanmaq olar? Sabuhi. Sabuhi fikirləşir ki, mən necə uğur əldə edim? Düz uğur qazanmışsan yetərincə, yəni şükürlər olsun. Təhsilim var, artıq belə deyəm, musiqidən anlayışım var, yanımda söz yox. Sən necə düşünürsən, bu qısa müddət ərzində necə populyar olmaq olar və yaxud da ki, sənətdə necə uğur qazanmaq olar ki, rahat bir şəkildə də, misal üçün, həm ifa tərzi ilə, həm belə deyək də, xüsusi olaraq, indi bir çox müğənnilər qalmaqanla daha çox məşhurlaşır. Buyur, sən necə düşünürsən?
Ümumiyyətlə, siz sənətdən, siz sənətdən danışırsınızsa və sırf sənət üzrə uğur qazanmaqdan, valla mənim bu öz fikrimdir və mən düşünürəm ki, hər kəsin fikrinə hörmətlə danışmaq lazımdır. Sənətdə uğur qazanmaq üçün və ümumiyyətlə həyatda uğur qazanmaq üçün insan məqsəd yönlü şəkildə, məqsədi uğrunda mübarizə aparmalıdır. Yəni, belə deyək də, bir gün, bir metr, belə deyək də, metr deyək, məsələn, ölçü vahidi, bir addım məsələn, uğura addım atırsa, yaxınlaşırsa, o insan istədiyinə nail ola biləcək bir yoldadır. Və belə bir şey var, bəzən insanlar getdiyi yolda büdrüyüb yıxılanda o yoldan çəkinir, qayıdır. Bəli, qismətim deyil imiş və yaxud da mənlik deyildi filan, elə ona görə də tamamən bu işdən uzaqlaşıram filan deyib uzaqlaşan insanlar, demək başından bəri onlar o məqsəd uğrunda mübarizə aparmaqda olmayıblar. Sadəcə. Sabuhu necə, uğur qazana bilirmi yoxsa yox? Mən ümumiyyətlə çalışqan insanam, Kamran qardaş. Çalışıram ki, hər hansısa bir sənət üzrə, hər hansısa bir iş üzrə ixtisaslaşmaq istəyirəmsə, ona qarşı can yandırıram. Mən özüm, məsələn, məktəbə qəbul olmaq üçün, institut oxumaq üçün, kollec oxumaq üçün, təhsil almaq üçün mən 3-4 il hazırlaşmışam, 3-4 il daimi sənət vermişəm. İmtihanlardan kəsilirdim və Allah şükürlər olsun ki, heç bir kəsin əziyyətini itirməz. Ali təhsilin varsa bu il? Ali təhsil almaq inşallah bu il fikrimdir. Aha, neçə yaşın var? Mən 30. 30. Hələ düşünürsən ki, 30 yaşdan sonra... Yox, əslində mən təhsil almışam, yəni kollec bitirmişəm, musiqi təhsilim var. Məsələn, sadəcə, bilirsiniz necə, bu ümumiyyətlə, məsələn, elə sənətçilər, insanlar var ki, məsələn, heç onlar... Tutaq ki, müğənnilik üzrə, xanəndəlik üzrə bitirməyiblər, başqa bir ixtisas üzrə bitiriblər, amma bu günləri müğənnilik eləyirlər. Doğru, var. Misal, elə insanlar tanıyıram ki, doğru, həqiqətən elədir. Var. Var, misal, həkimdir, ixtisasca həkimdir. Bəli. Amma çox gözəl səsi var. Bilirsən nə gözəl oxuyur? Səsi bal, deyə bal, Elcan. Səsi ilahi verməlidir, Kamran qardaşım. Vergidir, həqiqətən. Bizim açığı mən səsi ilahi verir, həqiqətən də mən o fikirlə razıyam nə mənada və Allah taala seçdiyi insanlara səs verir. O insanı sevir ki, o insana səs verir. Mən əstəğfurullah demirəm ki, yəni kimlərsə Allah taala sevmir. Yox. Məsələn, bizim bir müdiriyyətimiz var idi Şuşa Humanitar Kollecində, Rəsul müəllim. Çox gözəl insan, çox gözəl müəllim. Allah onun canını sağ eləsin. O bir dəfə sinifdə biz dərs keçirdik. Elə Elnur müəllimin dərsi idi, əyləşmişdik. Gəldi, girdi içəri, qış vaxtı idi. Dedi ki, bəs müəllim, bunlar necədir? Səsləri nə yerdədir? Qış idi da. Bilir ki, cavan insan çox vaxt papaqsız gəzir, başı açıq, şərif vurmur da, məsələn, cavanlıq eləyir də. Məlim qayıtdı ki, bəs, valla, məlim, çoxun səsi yerində deyil. Məlim qayıtdı ki, Rəsul müəllim dedi ki, oğul, bir şey yadınızda saxlayın ki, Allah seçdiyi, sevdiyi insanlara səs verir. Onlara, çünki o insanlara səs verir ki, digər insanların zövqünü oxşasın. Digər insanlar bəlkə əsəbi ola bilər. Aqressiv olan dövrlərdə insan var. Mən şəxsən özümdə məsələn. Dururam məsələn, hər hansısa bir kəsin mahnısına qulaq asıram və o mahnıda, o musiqidə mən özümü tapıram və sakitləşirəm. Doğru. Sabuhu, təşəkkür edirəm. Sabuhu necə gözəl xırdalıqlarla qeyd edir. Elcan, yaman görürsən, deyəsən nəsə var. Amma mən qeyd edim ki, misal üçün o, bir də görürsən, fikirləşirlər. Deyirlər ki, hansısa müğənni efirdə elə bir geyim təqdim elədi, efirə yaraşmır. Efirlik deyil və konsert proqramı olsun, elşənliyi olsun. Amma bizim dəyərli müğənni, sənətkar Respublikanın əməkdar artı, Cavanşir Məmmədovun sözü olmasın, deyir, mən neyinirəm o müğənni, nə geyimdir? Necə danışdı, amma danışır da mütləq. Deyir, əsas onun səsi gözəl olsun. Tamaşaçı ondan səs istəsin, mahnı istəsin, deyir, fərq etmir onun qeymi. Amma əsas birinci sənət olmalıdır, mən belə düşünürəm. Yəni, bunu ən azından hər kəs belə düşünür. Artıq belə yaxşılı pisdən ayırmağa bacarır, xalqın gözü tərəzidir. Elcan, danışdı, Sabuhu ağızda olsun, danışdı. Bək ikinizə eksponat olar, bir canlı ifa gəlsin. Yenə təbrikim var. Olsun, canlı, əlbəttə ki, canlı olmalı. Mən yenə təşəkkür edirəm sizlə, Kamran müəllim. Mən
iki dənə dostum baxır hazırda. Aha, kollektivləri çoxdur. Ülvi doktor baxır bizə. Bəli, Allah ona can sağ versin. Şahmir həkim, dəyərli qardaş, maşallah. Dəyərli həkim. Şahmir həkimi salam, Ülvi həkimi salamlayıram buradan. Onların kollektivini salamlayıram. Allah onlara can sağ versin. Onların böyük dəstəkləri var, hədsiz dərəcədə. Biz də salamımızı çatdırırıq bütün həkimlərə. Bəli, Allah bütün səhərdə işləyənlərə salamlayıram. Mən istərdim bir gözəl, az öncə Nuray falan bilər. Bir gözəl Nuray mağlısı, öz şəxsi mağlısı gəlsin. Nə mədələr görsən? Onu gəlsin hər bələ. Hörmətli tamaşaçı, bilirəm, artıq iki qonaqdır. Gəlsin, canlı ifa gəlsin, ardından Nuray mağlısını təqdim eləyərsən. Ekspront olaraq, bir deyişmə görə həqiqətən canlı necə oxuyurlar? Başın var olsun. Qısa olaraq, qısa parça parça. Buyur, Ercan. Şair dostum, ayaq saxla bu yerdə, ilham nə də qarabaq. Sənə nəğmələr qoşan bülbülün avazı Qarabağdadır ay mana mən ölürəm ay da da mana qardaş bu bəh bəh buyur qardaşımızın səsin var elə və mən bir Bahat Şiraz məqamı istəyirəm olaca bir şey oxumaq istəyirəm Sevirəm, mən səni canan gülürənə qədəri Daha çox sevgəhət, yəni özür istəyirəm Buyurun, xoşdur Sevirəm, mən səni canan gülürənə qədəri Eylərəm, ah fəqan, bülbülü şeydə qədəri ayəman Yəni yəsrin, yəni məcnunu deyərlər mənə Mən Leyla Ah canan Təşəkkür edirik, çox sağ olun. Səhər canlı ifa təqdim etmək ən azından böyük bir məsuliyyətdir. Hə? Məsuliyyət, bəlkə mən də oxuyum. Bax da görsün, hə da. Ercan, ay Ercan, gəl bura görün, gəl. Hörmətli tamaşaçılar. Nuray balamıza bir gözəl mahnı gəlir. Bugün ad gününü qeyd edilən xüsusi tamaşaçılarımız üçün. Və Nuray balam bugün ad günüdür. Bir gözəl mahnı gəlsin. Aha. Nuray mahnısı, Nuray. Nuray mahnısı. Təqdim etmişsən o mahnını? Bəli, bəli, bəli. Aha. Nurayın mahnısı. Buyur. Haydi bu, mələ
meleklərə taydı bu, tanrı verən paydı bu, qızım Nurayım mənim. Gülüm Nurayım mənim Dodaqları qönçədir Parmaqları incədir Bir bəzəkli xönçədir Gülüm Nurayım mənim Bədirlənmiş aydı bu Mələklərə taydı bu Tanrı verən faydı bu Qızım Nurayım mənim Bədirlənmiş aydı bu Mələklərə taydı bu Tanrı verən faydı bu Qızım Nurayım mənim Gülüm Nurayım mənim Dodaqları qönçədir Parmaqları incədir Bir bəzəkli xönçədir Gülüm Nurayım mənim Bədirlənmiş aydı bu Mələklərə taydı bu Tanrı verən faydı bu Qızım Nurayım mənim Bədirlənmiş aydı bu Mələklərə taydı bu Tanrı verən faydı bu Qızım Nurayım mənim Bədirlənmiş aydı bu, mələklərə taydı bu, tanrı verən faydı bu, qızım Nurayım mənim. Bədirlənmiş aydı bu, mələklərə taydı bu, tanrı verən faydı bu, qızım Nurayım mənim. Təşəkkürlər, çox sağ ol Elcan. Elcan, Nuray deyil ha bu qızın adı. Meys. Yox, Meys dedi. Bizim sponsorumuz da bu səhər proqram. Xanımın adı Bahardır. Düz o Nuray göstərsən. Allah Nuray balamın üçün bu mahnı səsləndi. Bilirsən nə yadıma düşdü? Bilirəm ki, hazırda izləyir bəlkə də bizi. Deməli, həftənin birinci günüdür, səhv etmirəmsə, bazar ertəsi. Zəng elədilər ki, Kamran, rayondan ovqat göndərir, belə kənd məhsullardır. Qarşısına çıx, get götür onu. Nəsə, getdim avtovağzala. Getdim avtovağzala, sürücüdən soruşuram ki, bəs qara sunka göndəriblər. Mən onu götürməyə gəlmişəm. Bir də bu sunkalıdır. Təsəvvür eləyin ki, maşın baqaj hissəsindən düşürdü aşağı, haradasa sunkanın hündürlüyü məmmə buramdan idi. Təsəvvür eləyirsiniz, nə ağırlıqda sunka, Elcan, təsəvvür eləyin. Sunkanı iki nəfərə zorla maşına yerləşdim. Nəsə, gəldim evə, açlıq töydü, içində nə yoxdur. Süd, qatıq, pendir, nə bilim, nəhlə yağı, çolpası, göğərtisindən tutmuş, meyvə, hər şey. Hər şey. Təsəbb 5-ci mərtəbəyə 2 nəfərlə qaldırmışım. Gör, başıma gələnə bax. Nəsə, yolda üzr istəyirəm. Evdəki yoldaşım bunu götür, ayırt edir. Nə bilim, soyuducuya yerləşdi. Artı çolpanı doğradı ki, uşağa su hazırlasın. Bu dəqiq zəng gəldi mənə. Götürdüm telefonu, nə məsələdir? Sürücü mənə zəng gəlib ki, Kamran, sənin başına döndüm, məni burada öldürürlər. Sunkanı səhv gətirmişəm. İnanın Allaha. Deyirəm, necə yanı səhvdi? Mənə deyirlər, qara sunkadır da. Dedi, yox, başqa, səndə balaca kul yoxdur. Sunka da bu hündürlükdə,
İçərisində də hər şey, kənd məhsulları, təzədən soyuducudan bir-bir yığmışam onları, yumurtalar, doğranmış ət yığmışam. Yox ki, bunu təzədən yenidən qaytarım. Amma orada maraqlı bir ödül, onu mən nə zülümdən qaldırmışdım 5-ci mərtəbə. Amma belə deyək də, hədiyənin böyüyü kiçiyi olmur, düzdür, onu hədiyə olaraq göndərmişdim. Mən sağ olsun deyirəm, Allah ruhsunu yetirsin və bilirəm ki, həmişə bu sabah verilişini izləyir. Aha. İndi isə reklamlarımız haqqında, sponsor haqqında danışırım. Səbuhi, sən fikrin yoxdur telefon dəyişməklə bağlı, yox? Telefon, xeyr, hələ ki dəyişmir. Hələ dəyişmirsən? Hələ ki dəyişmir. Neyin edir, hələ dəyişmir? Amma, Elcan qardaşımız necə deyərlər, bayaq telefon dəyişməyə məsələsində gəldi. Qardaş dedi ki, həqiqətən mən dəyişmək istəyirdim. Aha. İstədim deyəm ki, istədiyin yer idi, yar idi, yetirdi, fərverdi, yar idi. Şükürlər olsun ki, bugün... İnşallah, Elcandan çətin telefon dəyişən olsun. Kamran müəllim, Allah'ın dostsun, mən tanıyanlar bilir də, bax, vallahi billahi, bəlkə ayda bir telefon dəyişirəm. Aha. Mənim bir əmim var. Allah can sağlığı, az öncə də qeyd elədim, Əlxan müəllim, deyək, onunla gedirəm, telefon alıram, deyək, o bir ay tez almışdım, deyirəm ki, xoşuma gəlmədi, dəyişdim, yenə gəyib. Telefonu tez-tez dəyişəndə, satanda xəbər elə, yaxşı? Baş üstə. Başın var olsun, Nərman telefonu almaq istəyir bizim operatorımız. Və təşəkkürlər düşür bizim sponsorlarımıza, artıq aylardır, yox, alt bir ilə yaxındır bizimlə bərabər çalışan Sərvi Mebel Parkı, Sumqayıt şəhəri, 6-cı mikrorayon. Zülfaziyev küçəsi Bankov Bakı filialı yaxınında yerləşir. Hörmətli tamaşaçılar, yeni ailə qurmağa hazırlaşan xanımlar, cehiz axtarışında olanlar, mebel axtarışında olan xanımlar və xüsusi olaraq bilirəm ki, toy ərəfəsində mebel axtarışında olan da çox çətinlik çəkirsiniz. Çeşid o qədərdir ki, o qədər bolca çeşidlər var ki, bilmirsiniz hansını seçəsiniz. Bu yüzdən Sərvi Mebel Parkında mebel çeşidləri bolluq, o yüzdən hər birinizi Sərvi Mebel Parkına dəvət edirik. Hər ayın son 3 günü Sərvidə gördüyünüz bütün mebellər maya dəyərinə satılır. Fabrik qiymətinə satılır, mütləq siz də bu kampaniyayla yararlanın. 3000 manatdan yuxarı alış-veriş etdiyiniz zaman bir cehiz təmənnası olan sizlər üçün hədiyə olunur. Hansı cehizi, mən onu açıqlamıram, canlı olaraq gedib şahid ola bilərsiniz. Elə verilişin gedişatı boyu zəng edin ki, sizə xüsusi endirimlər təklif olunsun. Müxtəlif operatorlar, yəni NAR, Azərsel, Baxsel nömrəsinə zəng edə bilərsiniz. 662-8010, WhatsApp nömrə 070-662-8010. Sumqayıt sakinləri ev telefonundan zəng edirsiniz. 018-656-2303 nömrəsinə tək şəxsiyyət vəsiqəsi ilə şəxsiyyət vəsiqəsini göstərək. Düzdür, mən bunu şifahi olaraq söylüyürəm. Və bir daha qeyd edim ki, şəxsiyyət vəsiqəsi ilə qeydiyyatdan keçirsiniz. Hər ay faizsiz kreditlə təbii ki, keyfiyyətli mebellər əldə etmək çox asandır. Başda Məhərrəm müəllim olmaqla sizə də öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Digər sponsorumuz Meis Məişət və Mebel Mağazası Sumqayıt şəhəri 9-cu mikrorayon Üzeyir Həcbəyev küçəsi Səma Şahlıq evinin düz yaxınında yerləşir. Klassik, avanqard, modern stok keyfiyyətli mebellər var. Eləcə də məişət avadanlıqları, paltar yuyan, toz soran, ütü, fen, sok çəkən maşın və ən əsası gündəlik işlətdiyimiz, artıq belə deyək də ayrılmaz bir hissədir həyatımızın. Mobil telefonlar, əziz bəylər, əziz xanımlar, əgər yeni bir telefon almaq istəyirsinizsə 8-10-12 aylı faizli kreditlə ilkin ödənişsiz mobil telefonlar əldə etmək çox asandır. Ayda cəmi 35 manat ödəməklə faizli kreditlə kondisioner əldə edə bilərsiniz. Yataq dəsti, qonaq dəsti, divan alanlara kondisioner pulsuz olur, hədiyə olunur. Elcan, pulsuz. Nə gözəl, təmənnası olur, hədiyə olunur. Bilirəm ki, bir çox artıq kondisioner axtarışında olanlar var, üzü belə də istəyə gedir. Bu yüzdən siz də bu kampaniyadan istifadə etməyə, yaralanmağa dəvət edirik. Divanlara isə 30% indirim. Hər ayın sonu 3 günü bütün məişət avadanlıqları, eləcə də mebellər maya dəyərinin istehsalçı qiymətində sizlər üçün təklif olunur. Əlaqə telefonu 055-684-3404. Sumqayıt sakinləri ev telefonundan zəng edirsiniz. 018-657-40-40 nömrəsinə təşəkkürlər. Meis, Məişət və Mebel Mağazası. İndi isə reklamların zamanıdır. Reklamlara ayrılaq ardınca təbii ki, davam edəcək. Bizi izləməyə qaçırmayın. Dünya Televiziyasının efirində reklamlar. Davam edirik, hörmətli tamaşaçılar. Qurban İsmailovun təqdimatında yeni bir veriliş var. Hər həftənin birinci günü, bazar ertəsi 14-10-da. Qurban ulduzdur da, maşallah.
Uğurlar arzulayıram, qurban. Maraqlı verilişdir. Ən azından dünya televiziyasında fərqli bir verilişdir. Fərqli yanaşmısan, özündə fərqli bir insansan. Düzdür, verilişdən sonra fərqli olmağı bacarmırsan. Amma veriliş olanda bilsən, fərqli bir insandır, yaradıcı bir insandır. Aha. Nəsə söz verməyib sənə? Yo, inşallah deyir. Sən söz vermisən ona. Bəli, bəli. Allah var eləsin. Qurban qardaşımı mən çoxdan tanıyıram. Bir yerdə çəkilişlərimiz də oldu. Çünki düz də çəkilişi vermədi. İnşallah o bir təzə verilişlərinə. Yeni verilişdə mütləq. İnşallah Kamran müəllim verilsin. Gəlib çəkər Allah. Allah sənə sağlıq versin. Həqiqətən bu 2 saat necə gəlir, necə gedir hələ vaxtımıza var. Çox güləriz. Gözəl bir veriliş alındı. Bizim az öncə qeyd elədim. Bütün hər bölgədən baxırlar. Gəncədən İlahə xanım yazıb ki, qardaşım Rəşad hərbi xidmətdədir. Bütün hərbidə olan qardaşlarımızı, Allah onlara can sağlığı versin, vətənin keşiyində duran qardaşlara. Amin inşallah, Allah can sağlığı Allah var eləsin onları, bizim vətənimizi qoruyurlar, Azərbaycanımızı qoruyurlar. Mən bir də ki, məqsəd qardaşımın ayın 23-ü toyudur. Siyahını gətirərdin də, səni başına dönüm. Məqsəd, məqsəd qardaşım ailəsindən oturub. Hacqabulun Kolanı kəndində. Ayın 23-ü toyudur. Təbrik edirəm qardaş. Allah xoşbəxt eləsin səni. Ecan, sən gəl yerimdə otur. Yox, yox, Allah sizə azab edir. Mən çoğuluq elədim. Bir də Mehdi qardaşımı da qara çöpdən oturmuşum. Ay Ecan. Salamlayıram Mehdi qardaşımı da. Hər birisi salamlayırıq. Bizi izləyən o tamaşaçılar, yaxınlar, əzizlər, dostlar, qonşular, nə bilim, xarici vətəndaşlar var, hansı əcnəblər də izləyir. Hə, düz dilimizi başa düşməsə də mahnılara qulaq asırlar. Bu xüsusi olaraq mən qeyd edirəm. Hər birisə qucaq dolusu salamlar. Olur el şənliklərinə dəfələrlə gedirsiniz. Bəli, bəli, bəli. Olur mu ki, hansısa bir el şənliyində düşdüyünüz zaman dəvətlisiniz də, ev gəlsə, toy gəlsə çağırır ki, toyumda gəl, toyumda iştirak edir. İstəyirəm ki, toyumda misal üçün Səbuhi oxusun və yaxud da Elcan oxusun. Paxıllıq olur mu hansı ki bir müğənnidə belə deyək. Mahnı təqdim edən, canlı oxuyan mahnının səsini alır və yaxud da ki belə sizə başqa cür baxır. Olur mu Səbuhi? Rastlaşmışam yoxsa? Mən açığı bir söz deyim, bir dəfə olub belə bir şey. Olub. Bir dəfə olub. Aha. Amma ondan başqa da belə deyək də, mən oxuma toylara dəvət alanda, hı-hı, məsələn, çıxdım ki oxumağa, mən özüm ora nəzarət eləyirəm. Hı-hı. Yəni orada ki, hansı ki aparatın arxasında duran insanlar var, ora nəzarət baxırlar, mən onlara nəzarət eləyirəm. Və deyirəm ki, xahiş edirəm ki, dairə qlofka elədinsə, yəni artıq düzənlədinsə aparatı, toxunma da, yəni dəymə, qoy bu cürdə dursun. Bir dəfə başıma gəlib elə bir hadisə, indi da bilmirəm, hı-hı, açığı orada dedilər ki, bizim, yox, mən eləmədim, mənim əlim toxundu və s. və ilə axır. Şov proqram kimi getmişdim, yarım saatlıq getmişdim və canlı ifa idi, canlı oxuyurdum. Gördüm ki, nəsə biraz mən o bilirsiniz, yəni biz musiqiçiyik də, səsi tuturuq. Yəni birinci səslənən səslə ikincisi eyni olmur da. Uşaq baxırsan ki, fərqlidir. Və gördüm ki, əl toxundurub. Nəsə müəyyən söhbətlər oldu, amma şükürlər olsun. Bilirsiniz, hər bir işdə, hər bir sənətdə belə insanlar var. Yox, əslində olmalıdır. Yəni bu mümkün deyil. Nəinki musiqi rəqabət olmalıdır Kamran müəllim. Sağlam rəqabət olmalıdır. Vallahi billahi mən olmuşam. Bir də adlı sanlı müğənnidə indi ad çəkməyə ehtiyac yoxdur. Yəni getmişəm deyib ki, ya Elcan bu məclisdə oxusa mən çıxıb gedirəm ansamblımla. Allahın adı səmimiyyəti, Allahın adına and olsun. Bir dəfə də əməkdar artistdir, adını deməyəcəm inşallah. Aha, nə oldu, nə baş verdi? Yəni dedi ki, müdiriyyətə dedim evyəsin dedi ki, bu oxumasın burada. Mən oxuyandan sonra. Niyə görə? Sistem paxıllıqdır da. Yəni o qədər səssiz də demək olar indi səsi ilahi verir. Oxumaq da belə də tası istəmir də paxıllı insanlar çoxdur. Yəni belə siravi musiqiçilər də olur. Paxıllıq da bir tərəfdən o olmalıdır. Məsəl üçün bir insan həqiqətən kiməsə paxıllıq eləməyəndə ən azından. Yəni öz qarşısına məqsəd qoymalı deyir. Mənim səsim var, avazım gözəldir, efirə yaraşıram. Nə bilim bir sözlə. Niyə görə də ki qabağa getməsin, uğur qazanmasın? Sağlam rəqabət. Sağlam rəqabət mütləq. Belə deyək də, indiki dövrdə misal üçün Elcan və Səbuhi nə etməlidir ki, qısa müddət ərzində daha məşhurlaşsınlar, misal populyar olsunlar. Ha? Yenilik axtarmalıdır. Elə yenilik, bir... məsələn, hansı yenilik? Yenilik deyəndə siz nəyə başa düşürsünüz? Nə misal üçün necə xarakterizə edirsiniz o yeniliyi? Bax bu dəqiq muğam oxuyanlarımız çoxdur. Hə gözəl oxuyanlarımız, Allah hamısına can sağlığı versin. Tanmışlarımız da var, belə də var. Ancaq elləri də var, səsləri var, gözəl səsləri var rayon yerində. Orada bu da qalıb, heç nə edə bilmir, nə efirə çıxa bilmir, nə qabağa gedə bilmir.
elə bir indin dəvində elə bir mahnı oxumalısan ki, bu cavanların auditoriyanı tuta biləsən. Aha. Başa düşdün Şəmrə mənə tərdi. Elə bir mahnı olmalıdır, yəni bu orta təbəqiyə uyğar bir necə deyim? Bir mahnı olmalıdır ki, cəmatı bu YouTube kanallarında portallarını partladı sanki. Elədir qardaş. Cəmat bilsən canlı ifalara daha üstünlük verir. Eləcə də səs. Səs də gözəl olmalıdır. İndi kompüter zamanəsidir. Mahnıdır. Baxırsan səsi yoxdur ifaçının müğənninin kompüterdir da. Heç nə əlinin altındadır. Necə istəyir o formada da təqdim edir. Hazırlayır ondan sonra efirlər və konsert proqramları. Aha. Sualınıza istərdim. Bilirsiniz nəyə görə deyirəm? Baxsa sözünü kəsirəm Sabuhi. Bilirəm, əziyyət çəkirsiniz. Hər bir əziyyət çəkirsiniz. Bax, mahnıdır, hazırlayırsınız. Onun aranjmanı var. Pul xərcləyirsiniz və yaxud da ki, konsert proqramında iştirak edirsiniz. Mən istəyirəm ki, cani könüldən olsun. Məsələn, izləyən tamaşaçı və yaxud da ki, ən azından izləyən zaman deyirsiniz, hə, bu insanın səsi var. Doğrudan. Siz inanın yani, ki, Kamran bəy, mən özür istəyirəm sizə. Façın özü duzluluq da olmalıdır. Bəli, bu duzluluq olmalıdır o söz. Bəzən olur ki, inan Allaha, yəni biz sənət adamlarıyıq, görürük də. Bəzən elə bir bir mahnı, yəni heç xəyalına gəlməz və yaxud da elə bir ifaçı, bir mahnı oxuyur. O xit olur. Ona hər kəs qulaq asır, hər kəs dinləyir. Baxırsan ki, mahnıda... Musiqidə böyük bir şey yoxdur, böyük bir iş görülməyib. Hər hansısa deyim ki, laddan lada keçilib, məsələn, mahnı yazılanda muğamın pərdələrinə, orada filan pərdəyə, filan pərdəyə dəyib və s. və ilə axır. Yox, sadəcə, belə deyək, düz yol kimi bir mahnıdır, düpbədüz. Nə zili var, nə bir şey, bəm oxuyur. Amma dinləyici onu bəyənir. Və görürsünüz ki, müəyyən proqramlarda... Amma hər bir mahnı olur, təsəvvür edir ki, özü də düşünmür ki, bu mahnı seviləcək. Bəli, görürsən ki, kimlərsə statuslarında paylaşırlar və s. və ilə axır, zövqüncədir, xoşuna gəlir. Cimbali, bu günləri müəyyən təbəqə var ki, gənc nəsil var ki, gənc nəsilin çoxu, Elcan qardaşımız bayaq qeyd elədi, müəyyən mahnılar var, ara mahnıları fason. Ara mahnılar deyən hansı mahnı nəzərdə tutursan, ay sabı. Valla, mən açıq indi buradan deyərəm, bəlkə kimlərsə başqa cür başa düşər, mən istəmirəm də. Amma sevilir də. Yəni, sevilir də. Bir müddət. Bir müddət. Yəni, bir müddət də... O müddətdə də işini görə bilir də yəni. Evet, sən ara mahnılar təqdim edirsən, oxursam, yoxsa? Əlbəttə ki. Və Sabuhi, sən necə? Var mı? Yəni, canlı... Yəni, belə deyik də, burada qəbahət bir şey yoxdur. Əslində, yəni, tamaşaçı qəbul edir, sevir elə mahnıları. Valla, mən açığı çalışıram ki, bilirsiniz, el şənlikləri belədir ki, istəyirlər çalışırsan, oxuyasın, oxumalısan. Çünki onu səndən istəyir, dinləyici. Ola bilər ki, hər hansısa bir mahnını, tutaq ki, Elcan qardaşımız oxuyub, ifa edib, sevilib. Amma kimsə onu mənim ifamda eşitmək istəyir. Və yazır ki, sizin efirinizə, Kamran bəy, xahiş edirəm Səbuhi bəydən Elcan bəyin oxuduğu filan mahnı və yaxud da Nurayın mahnısını. Səbuhi ifa eləsin, onun ifasında istəyirəm. Belə də ola bilər. Olur, doğrudan, həqiqətən. Çünki belə də elə bir ifaçı var ki, o mahnını oxuyanda onun səsini düşür. Artıq o mahnı təbii ki, onun ifasını daha çox sevilir, yadda qalır. Yəni, səsdən səsə də fərq var. Oxuyanda ora tamaşaçı o qədər də elə çatmır, onun orijinalı kimi də. Yəni, bu hər səsin öz, hər gülün öz ətri olan kimi, hər müğənninin də... Elcanın ətri necədir? Qalıcıdır yoxsa ötəridir? Yaxşı ətir olurdu, yaxşı olurdu. Yəni ətir deyəndə səsi deyirəm də. Belə də indi. Gör, yaddan çıxırmı xalq musiqiləri? İndi bizim o qədər yaşımıza düşməz danışmaq. Bu ahu kimi gözləri. Dedim elə bir az canlı eləyək. Bir parça oxumaq istəyirsə. Yaxşı, gəlsin bir parça, bir qısa bir mahnı təqdim eləsin canlı olaraq. Ahu kimi gözlərin, şirin, şirin sözlərin, canım, gözüm, hər sözüm, sənsiz mən necə dözüm, canım, gözüm, hər sözüm, sənsiz mən necə dözüm. Bəh, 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 sənsiz mən necə dözüm. Elcan, Gürcistanlara toya gedirsən. Bəli, bəli, bəli. Hansı şəhərinə gedirsən çox? Qaraçöp. Qaraçöp, hə. Qaraçöp böyük mahalı, 7 kətdir. Aha, aha. Borçalda da oluram, Borçalı çökəkliyidir. Bütün hər bir zonada oluram. Amma çox vaxt Qaraçöpdə oluram. Qaraçöp. Qaraçöpdə oluram. Azərbaycanda mən 7 yaşından burada Azərbaycanda böyümüşəm. Amma ləhcəndə də dəyişiklik yoxdur, ha. Yoxdur, ya. Ləhcən olduğu kimi qalır. Nə tərəvar elə qalır. O Gürcistanlar bir ləhcəsi var, deyir,
aynı oyun göndərəcəm. Nə bilim, var mısınız? Var, var. Əlbəttə. Aynı oyun göndərəcəm. Sonra belə maraqlı, belə şirin səslənməsi var. Aha. Mən deyim, yəni biz məhsul məhsulu göndərəcəm. Necə ki mənə göndərmişlər, səhv gəlmişdi. Biz tərəflərdə də, yəni Cəlilabad zonasında da, məsələn, o söz var, aynı oyun göndərəcəm. Və yaxud da bəzən deyir ki, filankəsin nə qədər aynı oyunu var. Yəni belə bu deyimdə deyil. Onu bizlərdə də işlədilər, yəni bizim zonalarda. Hansı kənd idi? Cəlilabadın Zopun kəndi. Zopun? Bəli, yəni, Zopun. Böyük bir kənddir. Böyük kənd deyil, çox böyük kənd deyil, amma açığı deyim mən sizə, yəni Zopun kəndi heç rayon mərkəzindən bir 6 kilometr məsafəsi var. 7 kilometr. Çox az bir məsafəmiz var, bəli. Bəzən məsələn qırağdan, məsələn siz ilk eşidirsiniz o adı. Deyəndə məsələn qəribə gəlir. Zopun bəlkə də fikirləşirlər ki, hansısa dağın dərənin dibində məsələn. Amma elə deyil. Çox rahat bir kənddir. Çox rahat bir. Yolumuz var, şükür olsun, əlhamdülillah. Və düz rayon cəmaatı filan tanıyır, yəni müəyyən insanlar tanır. Adı gələndə biraz çox qəribədir. Adı çox qəribədir. Zopun kəndi. Açığı deyim. Ümumiyyətlə Azərbaycan xalqı belə deyək, qonaqpərvər millətdir. Bəli, bəli. Qonaq gələndə deyək, gözüm üstə yeri var. Ən dadlı təamlarını qonağa təqdim eləyir. Ən gözəl süfrəsini qonağa açır. Belə deyək, ən gözəl Azərbaycanın gözəl dilbər güşələri var. Deyək, qonağımı aparım gəzdirin. Xüsusilə o da turistlər, maşallah, bugün o qədər bölgələrə səfər edirlər. Günü-gündən bölgələrimiz çiçəklənir, gözəlləşir. Eləcə də keçən dəfə mən Quba şəhərində oldum. Quba şəhəri necə gözəlləşir? Nə qədər orada turistlər var, inanın səmimiyyətimə. Sabuhi, canın ağrımasın. Səndən bir növbəti bir ifa gəlsin. Çünki artıq tamaşaçılar soruşur. Görən ikinci ifa hansı ifadır, necə təqdim edəcək, necə oxuyacaq? Təbii ki, bunu buraxır biz tamaşaçıların ixtiyarına. Buyur. Sevgimiz nifrətə dönübsə yar Sən də günahkarsan, mən də günahkar Alıb bu eşqimiz sönübsə yar Sən də günahkarsan, mən də günahkar Alıb bu eşqimiz sönübsə yar Sən də günahkarsan, mən də günahkar Deməyə gəlməyir bilmən vida Biz ki özümüzü atmışıq burada Sevərək qalmışıq ayrı dünyada Sən də günahkarsan, mən də günahkar Deməyə gəlməyir bilmən vida Biz ki özümüzü atmışıq burada Sevərək qalmışıq ayrı dünyada Sən də günahkarsan, mən də günahkar Gecə gizlicə ağlayırıqsa Sevgini gizləyib saxlayırıqsa Həsrətlə ürəyib dağlayırıqsa Sən də günahkarsan, mən də günahkar Sən elə bilmətək, mən də günahkar Sən də günahkarsan, mən də günahkar Deməyə
gəlməyir dilim əlvida Biz ki özümüzü atmışıq ora Sevərək qalmışıq ayrı dünyada Sən də günahkarsan, mən də günahkar Deməyə gəlməyir dilim əlvida Biz ki özümüzü atmışıq oda Sevərək qalmışıq ayrı dünyada Sən də günahkarsan, mən də günahkar Sabuhi, minnətdarı. Sabuhi, günahı tez mi bağışlayırsan, yoxsa bağışlayansan? Günah, mən sizə bir söz deyim. Biz kimik ki, günah bağışlayaq, Allah günah bağışlasın, inşallah. Təbii ki, elə insanlar bəzən sizə qarşı, yaxda mənə qarşı, digərinə qarşı elə bir haqsızlıq eləyir ki, inanın ki, bir ömür boyu belə o insandan, o etdiyi hərəkətə görə onu bağışlamaq istəmirsən. Amma Mən belə düşünürəm ki, günahı bağışlamaq lazımdır. Biz bağışlayaq qalsın Allahın ixtiyarına, inşallah Allah günahlarımızdan keçsin. Bağışlamaq gözəldir, Allah da bağışlayandır, bizlər kimi bağışlamayaq. Çox sağ ol, Sabuhi. Sabuhi necə gözəl danışır məntiqlə, ürəklə, hə? Eycan, bəli şirin olsun, bəy kimi geyinib, elə bəy deyəndə bugün bizim... Yaxınımız, dostumuz, əzizimiz dəfələrlə el şənliklərində, toylarda olmuşuq. Barmaqları qızıldı. Azərbaycanda belə sevilib seçilən sintisat ifaçılarından Mehman Şamaxılın bugün ad günüdür, Pərviz Bülbülənin yaxın dostu. Eləcə də meyxanaçıların yaxın dostu Mehman Şamaxılın ad günüdür. Mehmanı ürəkdən təbrik edirik. Mehman hər zaman belə yaşa, yarad, maşallah. Özdəki Leyla İlqar xüsusi olaraq təqdim edir. Mənim həmkarım. Nur üzlü, şirincik bir qızdır da. Təbrik edirik. Biz Dünya Televiziyasının adından eləcə də Leyla İlqar xüsusi olaraq Mehman Şamaxılını ürəkdən təbrik edir. İnşallah Mehman Şamaxılı ilə gələn iyul ayında bir konsert proqramı eləcə də toy şənliyi var. Mütləq görüşəcəyik. Bir daha ürəkdən təbrik edir Mehman. Təbriklər. Belə, indisə reklamların zamanında sponsor haqqında qısaca məlumat verim. Elcan, darıxma, ardınca bir gözəl mahnı təqdim edərsən. Çünki Sərvi Meyvə Parkı Leylanın ürəyincədir. Leyla həmişə ora baş çəkir. Leyla, inşallah cehizini burdan aparasan. Meyistən aparasan Məhşad Avadanlığı. Meybeli də apar Sərvidən. Qoy, ari seskiliyi olmasın da. Sərvi Meyvə Parkı Sungayda yeganə bir Meybel Parkıdır ki, hörmətli tamaşaçılar. Həm keyfiyyətli meybelləri var. Münasib qiymətə satılır. Çatdırılma, quraşdırılma, pulsuz. 3000 manatdan yuxarı alış-veriş etdiyiniz zaman bir cehiz təmənnası olar sizlər üçün. Hədiyyə olunur. Hədiyyə təqdim eləyəndə necə adam ürəklə söyləyir? Hədiyyə. Hədiyyədən gözəl nə var ki? Və eləcə də belə deyək, hər ayın son 3 günü bütün meybələr maya dəyərinə satılır. Verilişin gedişatı boyu zəng etdiyiniz zaman sizə xüsusi endirimlər təklif olunacaq. Əlaqə telefonu bütün mobil operatorlardan zəng edirsiniz. 662-810, WhatsApp nömrə 070-662-810, Sungay Sakinləri ev telefonundan zəng edirsiniz. 018-656-23-03 nömrəsinə. Tək şəxsiyyət vəsiqəsi ilə heç bir banka getməyə ehtiyac yoxdur, heç bir sənəd tələb olunmur. Rahat bir şəkildə yaxınlaşırsınız Sərvi Mebel Parkına, qeydiyyatdan keçirsiniz. Hər ay faizi kreditlə keyfiyyətli mebellər əldə etmək çox asandır. Çatdırılma, quraşdırılma. Pulsuzdur, təmənnası olaraq həyata keçirilir. Digər sponsor, Meis, Məişət və Mebel mağazası Sumqayət şəhəri 9-cu mikrorayon Üzeyir Həcibəyev küçəsi Səma Şahlıq evinin yaxınlığında yerləşir. Klasik, avantqard, modern üsulda keyfiyyətli mebellər var. Məişət avadanlıqları, paltar, yuan, toz soran, ütü, fen, soq çəkən maşın, mobil telefonlar. Ümumiyyətlə, mobil telefon deyəndə insanın üzü gülür. Nəyə görə də olmasın? Çünki adam var, hər ay yeni telefon dəyişir. 8, 10, 12 aylı faizli kreditlə ilkin ödənişsiz mobil telefonlar əldə edə bilərsiniz. Ayda 35 manat ödəməklə kondisioner əldə etmək çox asandır. Yataq dəsti, qonaq dəsti, divan alanlara kondisioner təmannansız pulsuz olaraq hədiyə olunur. Divanlara 30% indirim. Hər ayın son 3 günü məişət avadanlıqları, mebellər maya dəyərinə satılır. Fabrik qiymətinə satılır təsəvvür edin. 1200 manata satılan mebel dəsti
olacaq 800 manat və yaxud da 700 manat. Mütləq siz də bu kampaniyadan yararlanın. Əlaqə telefonu Baksel nömrəsindən zəng edirsiniz. Elə bu saniyədən etibarən zəng edin. Telefonunuza qeyd edin, yaddaşa salın ki, ən azından sonra daha rahat bir şəkildə zəng edə biləsiniz. 055-684-3404 Sungay sakinləri ev telefonuna zəng edirsiniz. 018-657-4040 nömrəsinə. Artıq nömrələri qeyd etdiniz. Elə bu saniyədən etibarən zəng edin ki, Kamran ağız dolusu danışır. Biz isə zəng edib tələb edirsiniz. Mütləq tələb edin. Çünki haqlısınız. Ən azından siz də bu kampaniyadan yararlana bilərsiniz. Təşəkkürlər. Meis, Məhşət və Mebel Mağazası. İndi isə reklamların zamanıdır. Reklamlara ayrılaq. Ardınca gözəl ifalarla verilişimiz davam edəcək. Bizi izləməyə qaçırmayın. Reklamlar. Yeni ailə quranlar.
etdi birgəhdə. İnanın səmiyyətimə, canlı canlı o mahnı necə gözəl təqdim etdi. O mahnı necə gözəl oxudu. 7 yaşındakı o uşağın o istedadı, o mahnını təqdim etmək, səsinin avazı, sarı gəlin mahnısını. Özü sarı gəlin mahnısı ağır mahnıdır, məsuliyyətli mahnıdır. Hər ifaçı bunun öhdəsinə gələ bilmir. Yəni bunu da mən xüsusi olaraq qeyd edeyim. Ecan, buyur, artıq verilişimizin sonuna az qalır və təbrikləri ilə edin. Və nə yenilik olacaq? İnşallah, Kəmran qardaşım, gözəl musiqilər yazdırırıq Allahın köməyinlə. Yeniliklərim o ekskluziv olaraq sizin verilişinizdə. Ekskluziv olaraq? Ancaq sizin verilişinizdə. Dünya televiziyasında, bu sabah verilişində. Çünki mən Dünya televiziyasında tanımışam. Haradasa ki, 2016-cı, 2015-ci ildən bəri mən... 3 ildə artıq. 3 ildir. Aha. Yenə təşəkkür edirəm Dünya Televiziyasının bütün rəhbərliyinə, Allah can sağlığı versin sizlərə, bütün əməkdaşlarına, bütün verilişlərində olmuşam, çalışıram ki, yenə çox olam ki... Axarıncı olsun, gəl bir dəfə verilişlə çıxmaqla deyil, gərək fəaliyyət göstərəsən, yeni mahnılar. Kəmran qardaşım, bir də Daşqın qardaşı da təşəkkür elədi, Daşqın qardaşım az öncə yazmışdı, Hacı Qabulun Kolanın kəndində sizə təşəkkür elədi, Daşqın qardaşım ki, sağ çox olsun, sağ olsun. Elcan, mahnı seçimində kimsə yardımcı olursunmu sənə, yoxsa özün seçirsən? Yox, özüm seçirəm. Özüm seçirəm. İnşallah yenə bu yaxın zamanda 2 dənə mahnı bizim Əlxan müəllimin gözəl 2 mahnısı var. Onu da inşallah işığız görəcək. Allah kömək olsun. Ondan salam deyirəm yenə. Və bir gözəl aşıq musiqi istəyərdim ifa eləyəm. Canlı oxumaq istəyirsən? Yox. Sonluq olaraq, təbii ki. Canlı da olar, yəni sonluq olaraq. Sonluq olaraq təbii ki, səsləndirəcəksən Elcan. Elcan, mən sənin səsinə belə olaraq, canlı olaraq bələd olmuşdum, amma burada ikinci dəfə artıq səsləndirdim. Mən həqiqətən çox bəyəndim. Elcan, mən sənə uğurlar arzulayıram. Arzu edirəm ki, adın hər zaman zirvələrdən səslənsin. O tənbəllik deyilən bir belə deyək, anlam var ha. Ümumiyyətlə səndə olmaq, o tənbəlliyi götür əlinə. Həmişə deyirəm, at bir kənara. Lazım olanda götür. Təşəkkür edirəm. Götürmək istəyirsən tənbəlliyi? Yo. Sabah eləcə də sənə uğurlar arzulayıram. Bugün bu işdə əziyyəti keçən hər bir kəsə minnətdaram. Dünya TV-nin bütün əməkdaşlarına, rəhbərliyə minnətdaram. Sizlər dostumuz, qardaşımız olaraq sizə minnətdaram. Çox sağ olun ki, bugünləri dəvət etdiniz və bizləri xalqa, millətə, insanlara tanıdan, sevdirən siz aparıcılar sizin verilişlərdir. Borcumuzdur. Allah sizlərdən razı borcumuz olsun. Borcumuz istedadlı müğənniləri üzə çıxartmaq. Çünki o qədər elə gözəl səsli müğənnilərimiz var ki, ən azından layiqli yerində olmağı misal üçün arzu edirəm. Ən azından mütləq. Və sponsorlarımız haqqında qısaca məlumat verim. Çünki sponsorlar haqqında danışmasa mümkün deyil də. Ecan, biz bunlara borcluyuq. Çünki aylarla bizimlə bərabər çalışır, əməkdaşlıq edir. Artıq belə deyək də, dil tapmışıq bir-birimizdən. Yaxşı dostu, münasibət var. Sərvi Mebel Parkı, Meis Məişət və Mebel Mağazası. Sərvi hörmətli tamaşaçılar, artıq verilişimizin sonuna çatmışıq. Elə bu saniyədən etibarən zəng edin. Əlaqə telefonu bütün mobil operatorlardan. Zəng edin ki, Kamran danışır, biz sizə zəng eləyirik. 662-8010 WhatsApp nömrəsi. 070-662-8010 Sungay sakinləri ev telefonuna zəng edirsiniz 018-656-23-03 nömrəsində. Elə bu saniyədən etibarən zəng edirsiniz zaman indirim mütləq olacaq. İndirimsiz təbii ki, soranı tərk etmir. Mütləq siz də bu kampaniyadan yararlanın və eləcə də Meis Məşəd və Mebel Mağazası Sungay şəhəri 9-cu mikrorayon Üzeyir Həcibəv küçəsi Səma Şallıq evinin düz yaxınlığında yerləşir. Keyfiyyətli mebellər var, keyfiyyətli məişət avadanlıqları var, maraqlı kampaniyalar var. Ayda cəmi 35 manat ödəməklə kondisioner əldə edə bilərsiniz. 8-10-12 aylı faizsiz kreditlə mobil telefonlar, ilkin ödənişsiz, faizsiz kreditlə divanları isə 30% endirim. Bundan gözəl nə var ki, ən azından bilirəm ki, tamaşaçılar artıq bu endirimi səbirsizliklə gözləyir. Endirim olanda alış da gözəl olur. Adam belə cani könüldən pul ödəyir ki, adam rahat bir şəkildə alır. Əlaqə telefonu 055-684-3404, Sungay sakinləri ev telefonundan zəng edirsiniz, 018-657-4040 nömrəsinə. Təşəkkürlər, Meis, Məişət və Mebel Mağazası. Artıq verilişimizin sonuna çatdıq. Təşəkkürlərimi bildirən bizim daimi tamaşaçılarımıza. Biz isə sağollaşırıq. Sabah həmkarım Leyla İlqarın təqdimi. Bu sabah verilişi efirdə olacaq. Biz izləməyə qaçırmayın. Sağ olun, salamat qalın. Elcan isə istəyər oxuyar, istəyər oxumaz.
Oxumaq sənsə? Əlbəttə ki, oxu. Elcanı ürəyə qopdu. Yeah.